ولقد ذرأنا لجهنم كثيرا من الجن والإنس لهم قلوب لا يفقهون بها ولهم أعين لا يبصرون بها ولهم آذان لا يسمعون بها أولئك كالأنعام بل هم أضل أولئك هم الغافلون وتحقيق بذ كبلر جنلرن وإنسانلرن جهنم چون خلق اتق كشولرن قلبلر بار qalplari bilen zat derk etmeýärler. Oşalaryň gözleri bar, gözleri bilen hakny görmeýärler. Oşalaryň kulaklary bar, o kulaklary bilen hakny eşitmeýärler. Olar heýwan ýanydyr, belki heýwandanna gumrahraqdyr. Olar gafillardyr. وَلِلَّهِ الْأَسْمَاءُ الْحُسْنَى فَادْعُوهُ بِهَا وَذَرُوا الَّذِينَ يُلْحِدُونَ فِي أَسْمَائِهِ سَيُجْزَوْنَ مَا كَانُوا يَعْمَلُونَ وَاللّٰه تَبَارَكْ وَتَعَلَىٰ چُنْ خَاس بُلُنْ يَخْشَ آتْلَرْ بَارْدِرْ پس شُلْ يَخْشَ آتْلَرْ بِلِنْ خُدَائِ چَاغْرِنْ خُدَائِنْ آتْلَرْنِنْ بَارَسِنَّ حَقْتَنْ مُنْهَرِفْ بُلُنْلَرِ تَرْكْ اَدِنْ اُلْ آدَمْلَرِ كَ özlerinden çıkarıp bir doğru değil adı aytiyarlar, onların cezasını Allah tebarek ve teala tezlikte verir. وَمِمَّنْ خَلَقْنَا أُمَّةٌ يَهْدُونَ بِالْحَقِّ وَبِهِ يَعْدِلُونَ Ve bizim halk eden cemaatlarımızdan bazıları vardır, haka irşad ederler ve halkların arasında hak bilen hüküm ederler. وَالَّذِينَ كَذَّبُوا بِآيَاتِنَا سَنَسْتَدْرِجُهُمْ مِنْ حَيْثُ لَا يَعْلَمُونَ وَاُلْ آدَمْلَرِي كَبِذِنْ آيَتْلَرْمِذِ تَكْزِيبَ دِبْ يَلَنَا نِسْبَتْ بَرِبْدِلَرْ بِذِ شَلُرْنِي يُوَشْ يُوَشْ اَلَّرْنِنْ بِلْمِيَنْ تَرَفِنَّنْ تُتُبْ هَلَاكَ دَرْمِذِ وَاُمْلِي لَهُمْ اِنَّ كَيْدِي مَتِينَ Ve men şolara muhlet beren, tehkik gereftar edip, helak etmegim nehayette katıdır. أَوَلَمْ يَتَفَكَّرُوا مَا بِصَاحِبِهِمْ مِنْ جِنَّةِ اِنْ هُوَ اِلَّا نَذ۪يرٌ مُب۪ينَ Aya şolar fikretmeyerler mi? Ki şoların yoldaşlarında, yani Hazreti Resul-i Ekrem'de, mecnunluktan hiç bir zat yoktur. Ol, değildir meger halkları aşkar Hudayın azabından korkuzyan. أَوَلَمْ يَنْظُرُوا فِي مَلَكُوتِ السَّمَاوَاتِ وَالْأَرْضِ وَمَا خَلَقَ اللّٰهُ مِنْ شَيْءٍ وَأَنْ عَسَىٰ أَنْ يَكُونَ قَدْ اقْتَرَبَ أَجَلُهُمْ فَبِأَيِّ حَدِيثٍ بَعْدَهُ يُؤْمِنُونَ Aya olur. Övrat nazarını salmayarlar mı? Asmanların ve yerin melekutuna ve Allah tebarek ve teala'nın halk eden zatlarına şayet şoların umurları tamam bulup acarları yakin bulun bulsun. Ona nazar etmeyarlar mı? Pes Kur'an'ın son şolar haysi söze iman getirirler. Men yudlilillahu felâ hâdiye leh ve yedaruhum fî tuğyânihim ya'mehûn Her kimni Allah tebarek ve teala gumrah etse, pes şolorun için hiçbir hidayet ettiyen yoktur. Ve Allah tebarek ve teala şolorunu öğlerinin gumrahlığına sergerdan edip koyuyor. يَسْأَلُونَكَ عَنِ السَّاعَةِ اَيَّانَ مُرْسَاهَا قُلْ اِنَّمَا عِلْمُهَا عِنْدَ رَبِّي لا يجليها لوقتها الا هو فقلت في السماوات والارض لا تاتيكم الا بغته يسالونك كانك حفي عنها قل انما علمها عند الله ولكن اكثر الناس لا يعلمون
Fennen qiyamət haçan bolur deyib sual edərlər. Sən şolara ait, təxiq qiyamətin ilmi xudaya xasdır. Yəni, şun haçan bolcağı fəqat xudayı bilər. Və qiyamətin vaxtını roşanı aşikar etməz, məgər xudayın özü roşan edər. Qiyamət nəhayətdə ağır vaqəyədir. Asmanlarda və yerdə. Qiyamət gəlməz, məgər birdən gələr. Səndən sual edərlər, Qoya sən şu barədə təhqiq edib biləyən yəli. Sən ayt, qiyamətin ilmi xudayın yanındadır. Və ləkin adamların kofisi biləyən dəldirlər.